Salam değerli kanal izleyicilerimiz, kanalımıza hoş gelmişsiniz. Sabunçu rayon Zabrat kəsəbəsində 118 sayılı marşrut xəttinin sonuncu dayanacağında yeni bir həyət evi satışa çıxıb. Değerli kanal izleyicilerimiz, zähmet olmasa videomuzu sonuna dek izleyin. Ev hakkında bütün məlumatlar video daxilinde qeyd olunub. Ve kanalımıza abone olmağı, videomuzu beğenmeyi unutmayın. Ev ümumilikdə 3 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 7 otaqdan ibarətdir. Kommunal ve kombi xətləri çəkilib. Evin həm çöl tərəfindən, həm içəri tərəfindən ikinci mərtəbəyə çıxmaq üçün pilləkanı var. İki ailə üçün uyğundur. Həyəti gördüyümüz kimi genişdir. Birinci mərtəbədə dəhliz, iki yataq otağı, zal, mətbəx, sanuzel, ikinci mərtəbədə dəhliz, zal, 3 yataq otağı, sanuzel ve balkon yerleşir. İndi isə keçək evlə yaxından tanış olaq. Daxil olmuşuq birinci mərtəbəyə. Birinci mərtəbənin dəhlizidir. Dəhlizdən sağ tərəfdə mətbəx yerləşir. Qeyd edim ki, satışda mətbəx mebeli qalacaq. Evin qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə endirim mümkündür. Daha ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Mətbəxdən sonra keçirik, dəhlizin sonunda sağda bir yataq otağı yerləşir. Dəhlizin sonunda solda digər bir yataq otağı yerləşir. Otaqları gördüyümüz kimi çox gözəl genişdir. Və dəhlizin sonunda sanuzel yerləşir. Gördüyümüz kimi sanuzelində aksesuarları yerləşdirilib hazırdır. Və girişdən sol tərəfdə pilləkən. Pilləkənin yanında sol tərəfdə isə zal yerləşir. Burada birinci mərtəbənin zalıdır. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxdığımızda pilləkənin qarşısında açıq zal yerləşir. Bura gördüyümüz kimi açıq zaldır. Bir yataq otağı. İkinci mərtəbədə öncədən qeyd etdiyim kimi zal, 3 yataq otağı, sanuzel və balkondan ibarətdir. Keçirik ikinci bir yataq otağına. Bu dəhlizin sonunda sağ tərəfdəki yataq otağıdır. Keçirik dəhlizin sonunda sol tərəfdə üçüncü bir yataq otağına. Dəhlizin sonunda ikinci mərtəbənin sanuzeli yerləşir. Gördüyümüz kimi ikinci mərtəbəndə sanuzelinin aksesuarları yerləşdirilib hazırdır. Və dəhlizin sonunda gördüyümüz bu qapıdan həm balkona çıxış var, həm də çöl tərəfdəki pilləkənə.
Və qeyd etdiyim kimi evin qiyməti videonun aşağı hissəsində qeyd olunub, real alıcıya qiymətdə endirim mümkündür. Ətraflı məlumat üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və dəyərli izləyicilərimiz, bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni yalanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olmağı, bildirişləri açıq saxlamağı unutmayın.